Təbiətimizə, mavi səmaya aid bu misraları deməmək, insanı cəlb eləməmək qeyri mümkün deyil. Həm də onu da qeyd edək ki, 7 sentyabr mavi səma günüdür. Bəli, bugün biz məlumat vermişdik. Və... Heç bilmirəm nə üçün, nədən. Səma da mavidir, torpaq da mavi. Görürəm dünyanı başqa rəngdə mən. Ağac da mavidir, yarpaq da mavi. Həqiqətən də uçsuz bucaqsız səmanın maviliyi, istərsə küləklə yarışa girən ağ buludların günəş şəfəqlərindən dəyişən çalarları, gah ayı, gah da günəşi gizlədərək bizimlə oyuna girməsi, təbiətin, dənizin, eləcə də çayların gözəlliklərini hər dəfə yeni tərzdə təqdim edir. Bəli, qeyd edək ki, bugün mavi səma günüdür. Dənizə, okeana rəng ahəngi bəxş edən də mavi dəniz səmalarıdır. Evimizdə təbii ki, bu gözəllikləri görmək üçün nə edə bilərik? Açıq səmanın o gözəl tonlarını özündə əks etdirən akvariumları qura bilərik. Bəli. Bunun üçünsə mütəxəssislər var. Ölkəmizdə kifayət qədər mağazalar var ki, məhz sizə bu xidməti təklif edir. Tamaşaçılar ola bilər ki, düşünənlər ki, artıq yay bitdi, dənizə, dünya turlarına səyahət bitdi. Amma təəssüfləməyin. Bax, bu adrenalini, bu görüntünü, bu gözəliyi çox sevən tamaşaçılar bunu evimizin bir köşəsində də yaratmaq mümkündür. Akvarium həmkarımın qeyd elədiyi kimi akvarium vasitəsilə. Hal-hazırda biz studiyamızın bir köşəsində bunu yaradacaq. Bəli, tamaşaçılar indi fikirləşir ki, bax, o, niyə o balıqlar paketin içindədir, yəni akvariumun içindədir. Çünki onu bərabər burada bəziyib hazırlayacaq o akvariumu. Bəli. Artvariumun əməkdaşı Nadir Rızaev ilə bərabər. Nadir bəy, sabahınız Nadir xeyir bəy, olsun. Salam. Xoş gördük. Xeyirli olsun. Bu rəngarəng gözəl balıqlara birlikdə ev hazırlayacaq. Götürə bilərəm bunu. Götürə bilərsiniz. Qıraqdan tutum, kənardan. İlk olaraq, gəlin ondan başlayaq ki, hər hansısa bir şəxs evinə akvarium quraşdırmağı planlayırsa, nə etməlidir? İlk iş nədən başlayır? İlk iş akvariumun qruntu tökülür, içərisinə əlavə olunur. Biz daha hazır bunu gətirmişik ki, burada yuyulmasın. Bu qrunt nədən ibarətdir? Bu kvars qruntudur. Həm belə deyim, suyu təmiz saxlayır bu kvars qruntu. İndi bunu nəyə görə salmışıq ki, içərisinə suyu tökəndə bulanlıq verməsin. Sonra götürəcəyik. Bəli, qab da qoya bilərik onun içinə. Daha bu var deyən, qab qoyma. Həm də ki, qrunt dağılmasın. Adi kağızdır bu, yoxsa? Bəli, bəli, adi kağızdır. Biraz qalın bir material olsa kifayət edir. Mənə maraqlıdır, akvariumun içərisinə qoyduğumuz o bəzək əşyaları, dekorlar deyək, dekorları, yəni biz mütləq, mütəxəssislə, məsləhətləşərək, yəni zoomağazalardan və yaxud da ki, artvariumdan almalıyıq, yoxsa getdiyimiz hər hansısa bir gəzintidə dekorativ daşlardan, dənizin kənarında olan daşlardan, akvariumlardan istifadə edib akvariumun içinə əlavə edə bilərik, yoxsa bu balıqlara bir ziyan ola bilər? Baxın, balığın tələbi var mı? Bəzi balıqlar var ki, məsəl üçün onlara tutaq ki, dəniz qırağından daş da yığıb əlavə edə bilərsiniz. Ancaq hər balığa məsləhət görülmür. Rakuşka da əlavə eləmək olar. Ancaq məsələn, saxsı materialdan olsa daha yaxşı olar ümumiyyətlə, keramikadan. Balıq bəs bunu görüb qorxmur ki, ya da və yaxud da yemək şey istəmir ki. Yani. Bax, buradakı bu kərdinkələr. Baxın, balıqlar necə dizilib. Bir dəmənə baxın, balıqlar necə dizilib. Bir balaca paketə sərt toxunanda mı çox qorxurlar? Ümumiyyətlə həssaslar. Birinci dəfə atanda. Bunlar Ternesiyadır, glowfish balıqlarıdır. Ternesiyadır. Çox gözəldirlər. Bunlar, yəni, bəzək xarakteri daşıyır da, belə deyə akvariumlar. Bunlar, yəni, balaca akvariumlara elə bu balıqlar məsləhət görülür. İlk iş, deməli, kvarsdan sonra biz... Suyunu əlavə edirik. Yavaş-yavaş əlavə edirik. Necə su olmalıdır? Birbaşa, yəni... Su krantdan məsləhət görülmür. Ya filtr suyu olmalıdır, ya alınma suyu olmalıdır. Yəni, tükənlə alınma, baçok sular. Bəs bunları qoymuruq? Onları əlavə edirik, suyunu əlavə edirik. Az qalıb, sevimli gözəl balıqlar, az sonra bizim hazırladığımız yeni evinizə qovuşacaqsınız. Bəli, o paketdən xilas olacaqsınız. Sizi orada darıxmağa qoymayacaq. Müxtəlif dekor əşyalarımız var ki, bu həm akvariumu gözəl göstərir, eyni zamanda balıqlar orada darıxmağa qoymur. Müxtəlif o hissəli, təbii ki, dekorların içərisinə girirlər və yaxud ki, ətrafında fırlanırlar, özlərini
Hələ burada bir növ də var balığımız. Çox gözəl, bir ədəd də. O şişə təmizləyən balıqdır, bəli, ansitrus balıqdır. Şişədə olan, belə deyim, mamırları, ərpləri, yəni tərtəmiz saxlayır akvaryum. Yəni yeyir onları, hə? Bəli, bəli, onlarla qidalanır. Biz birlikdə, yəni bu biraz yırtıcı balıq oxşuyur. Yox, o vəhşi balıq deyil, yəni bala balıq da olsa heç biri. Ancaq hansısa bir balıq ölə bilər, ancaq onun ölüsünü yiyə bilər. Belə heç bir balıqdan işi yoxdur. Onun üçün təmizlik işinə baxır. Bəli, ancaq təmizlik işi. İnsanın işini rahatlaşdırır belə. Yaxşı. Bəs kiminsə evində o təmizləyici balıqdan yoxdursa, özü akvaryum təmizliyini necə qorumalıdır, necə saxlamalıdır? Çünki balıqların sağlam həyatı üçün akvaryum təmizliyi də vacib. Akvaryum işığını gün ərzində 5-6 saatdan artıq yandırmaq məsləhət deyil. Çox yananda, işıq yananda, bir də ki, gün şüasının qabağına qoyanda şüşə başlayır, yaşıllaşır. Yəni, elə ola bilər ki, bir həftədən sonra siz akvaryum mamırlaşır, içini görməyə də bilərsiniz. O dərəcədə olur. Bu balıq mütləqdir. Balıqlara ziyan döyür, görünüşü pozur. Balıqlara ziyan döyür. Estetik görünüş pozur. Yəni, bu balıq bir sözdən əməlli başlı iş görür də akvariumda və yaxud da ki, təmizləyərkən içərisini qupqa ilə məcbur silməlisiniz. Nadir bəy, tamaşaçılardan ola bilər ki, bizə baxıb həvəslənənlər ola bilər evində bir küncdə akvarium qurmaq istəyənlər sizə necə müraciət eləsinlər? Bizim nömrəmizi qeyd edə bilərəm. Buyurun. 077-277-47-77. Bu nömrəyə zəng edə bilərlər. Bəli, bu nömrəyə zəng edib əlaqə saxlasınlar, nə lazımdırsa. Aha. Bəs bunların qidalanması necədir balıqların? Xüsusi yemlərdə, hər balığın öz yeməyi var, öz qidası var, yoxsa necə? Məsələn, xişnik balıqların yemləri, vəhşi balıqların yemləri ayrıdır, bunların yemləri ayrıdır. Məsələn, bunlara bitki tərkibli yem verilsə daha yaxşı olar, belə deyim, bəli. Amma, yəni, normalda vəhşi balıqların yediyi qidaları da yiyə bilirlər, yoxsa necə? Yiyirlər, yiyirlər, bəli. Prosto çox elə yemlər verəndə mədə bağırsaq sistemləri pozula bilir bu sakin balıqlar. Var, var, bəli. Bu dekorların istifadə müddəti var, yəni bunları təmizləmək... Yox, onlar keramikadandır, yəni heç bir şey olmur. Bəs mütəmadi olaraq necə akvaryum təmizləyir? Bu dekor əşyalar da təmizlənməlidir, yoxsa? Əgər mamır varsa, onu elə o şişə təmizləyən balıq özü təmizləyəcək. Özü təmizləyəcək, hə? Yəni, çıxardıb yuya da bilərsiniz, ancaq sabınsız, heç nəsiz, sadəcə suyla. Bu balıqları olar mən əlavə edeyim ora? Yoxsa birinci bunları qoyursunuz? Bunları bir dənə əlavə edeyim. Nadir bəy, mən müşahidə olmuşam bəzən evlərdə, ofislərdə, müxtəlif şirkətlərdə böyük akvariumlardan istifadə olunur. Bunu mən yerləşdirə bilərəm? Yerləşdirə bilərsiniz. Hansı hissədə? Siz ortaya yerləşdirin. Aha, o böyük akvariumların saxlanma qaydası necədir? Bu kiçiklərdən fərqlidir, onların içərisində yerləşdirilən balıq növləri haqqında. Bəzən yırtıcı balıqlar, dediyimiz köpək balığı da görmüşəm. Bəli, bəli. Ən maraqlı da əslində. Bu suyun qalmır orada, bunu bir balaca... Balaca bir az suyunu əlavə eləyim, üstünə kimi çıxsın, qalaca. İçində hava qalıb, yəni. Hava qalıb, ona görə bəl. Kömək edeyim sənə. Mən suyuna əlavə edeyim biraz. Gördün? İçində hava qal. Sanki təşəkkür, sanki kəmən. Fizikəm mən. Bəs onlar necə qorudur? Onlar necə? Yəni, akvaryum nə qədər böyüdürsə, bu da onun saxlanılması rahatdır. Rahatdır. Bəli. Bəs təmizlənməsi, Təmizlənməsi onları, belə deyim də, aylıq servislər də var. İndi adam var ki, biz təmizləyəm. Bizdə də var servislər var, aylıq. Daima gedirik, servis göstəririk, akvariumunu təmizləyirik. Mən akvarium saxlamaq istəyirsəm, böyük. Bəli. Maksimum nə qədər olur o böyük? Böyük. Mən də soruşmaq istəyirəm ki, bugünə qədər quraşdırdığınız ən böyük akvariumun ölçüsü. 3 metrə kimi. Aha. Hündürlük. Yox, uzunluğu. Hündürlüyü 90 santı, 1 metr belə. Ondan böyük olmur? Olur. Nə qədər istəsə, o qədər böyük ola bilər? Bəli, nə qədər istəsə, hündürlüyü artdıqca şüşənin qalınlıqları artır orada, belə deyil. Yeni istəyən şüşə. Studiya boyda akvaryum... Yox, inanmıram ki, onu bizdə... Zor üçün mən eləmək istəyərəm. İçində də köpək balığı saxlamaq istəyərəm. Olar. Yəni, gözəl görsən hər olmağına. Mümkündür də, yəni o da mümkündür. Hər bir şey mümkündür, bəli. Bəs bu köpək balığı saxlamaq necə? Yəni, bunlar şirin su balığıdır sayılır da. Köpək balıqları var ki, onlar okean suyun balıqları var. Köpək balıqları saxlanır. Var, saxlanır, bəli. Var, var, görmüşüm. Var, amma duzlu suyunu. Birbaş şirin suda da saxlanılan köpək balıqları var. O da var. Bəli, birbaş köpək balığının
Belə deyim də, elə versiyası var ki, onu mirni balıqlarında saxlaya bilirsiniz, sakit balıqlarla. Yırtıcı deyirlər. Yırtıcı deyir, elələr də var, yırtıcıdır. Ancaq siz dediyiniz o böyüklər, onlar ki, okyan akvalarda, onlar çox vəhşili, bəli, onlar... Aha, yırtıcıdır, qidalanması da fərqlidir. 7 ton, 8 ton və nə qədər böyük olsa ona yaxşıdır. Bu balıqları əlavə etdikdən sonra işığı quracaq, yoxsa? İşıq hazırdır, yəni onun işığını qoşuq. Bu nə çətin açmaq? Necə düyüm vurmuşsunuzsa? Bunu bu yandan bağlamışam. Ekrandan daha gözəl görünür bizim akvaryumumuz. Əlavə eləyim. O suyu da əlavə eləyirik, o balığı. Suyu da əlavə eləyə bilərik, bəli. Bunu da mən əlavə eləyirik. Buyurun. Təmizləyici balığı. Və beləcə balıqlarımızı suya əlavə etdi. Onlar çox xoşbəxtdirlər. Filtr nə işə yarayır? Filtr həm akvaryumu təmiz saxlayır, həm də oksigen verir balıqlarını ölməmək üçün. Bizim bir dekorumuz qalıb burada. Fizik kənarına çox maraqlı məqamlara aydınlıq gəlmək üçün. Bəzən işləmişəm ki, suyu oksigenlə zənginləşdirir. Bəli, bəli. Bu həm filtr, bəli. Filtr olmasa, bu balıqların çox yaşamazlar. Yəni, bu indi üstü açıq modeldir deyən, yəni bir gün, iki gün rahat yaşayarlar. Ancaq üstü bağlı model olanda, çünki bunlar hava ala bilmir. Ancaq o filtr onu havalandırır. Amma bəzi balıqlar var ki, filtrsiz də yaşayırlar. Bəzi balıqlar var, bəli, filtrsiz yaşayır. Özüm okeanın dibində hiss edirəm, sakitlik. Balıqlar. Bəzən elə insanlar, hansılar ki, evlərində akvaryum quraşdırmaq istəyirlər, məqsədləri də bundan ibarət olur ki, onlar dənizə, okyana, suya, çaya baxanda rahatlıq tapırlar və onu özlərində kəşf ediblər ki, mən nədən həzz alıram. Bəzi insanlar musiqi dinləyərək, rəqs edərək, rahatlıq tapırlar. Elə insanlar var ki, məhz bu görüntüləri izləyir. Ona görə də evlərində mütləq akvaryum quraşdırırlar. Bunlar niyə sakit? Beləcə... Bu balıq, ümumiyyətlə, balıq birinci gün akvaryum bıraxanda balıq stresli olur. Yəni, ona görə heç yem də vermək, yem də vermək məsləhətdir birinci gün. Onsa yem versəz, dibə düşüb qalacaq, balıqları yeməyəcək. Bu işi təmizləyən balıq... Yemək var burada, balıq yemi var. Yox, bugün yemək gətirməmişəm. Onsa versəydi, onu yeməyəcəklər yeməyinə. Bu işi təmizləyən balıqlar da ancaq, yəni ortada üzmür o balıq. Ancaq dibdə, şişədə gəzir. Maraqlıdır, bəs balıqların akvaryumda adaptasiya dövrü nə qədər çəkir? Həmin o dediniz, özlərini bir balaca stresli hiss edirlər. Sabaha kimi belə düzələcəklər, yəni bir günə tam düzəlirlər. Tam düzəlirlər. Evlərinə uyğunlaşırlar. Bəs balıqlardan hansısa biri yeni akvaryumda özünü pis hiss edərsə, siz onu, yəni balıq sahibi onu hiss edə bilirmi? Belə olduğu halda necə müdaxilə edirsiniz? Onu digər balıqlardan ayırırsınız, təcrid edirsiniz? Necə müdaxilə? Baxırdı, yəni balıqların da öz xəstəlikləri var. İndi biz o xəstəlikləri bilirik. Bəzi xəstəliklər var ki, bəli. Necə bilirsiniz? Misal üçün, mən bilmirəm, akvaryum almışam, saxlayıram evdə. Elə bilmirəm, balıqlar da öldü getdi. Baxın, ümumiyyətlə, balıqlar, məsələn, birinci gün alanda, yeni suya tökəndə balıq stresli olur. Ola bilir ki, məsələn, səhəri gün, yox, bir gün, hansısa bir dənə balıq ölə bilər. Yəni, bu təbii haldır. Yəni, balıq uyğunlaşa bilmir akvaryuma. İnşallah, bu balıqlarda belə hadisə yaşanmaz. İnşallah. Yəni, akvaryumda da xəstəliklər çoxdur. Yəni, bu danışdıqca, bundan danışarlar. Yəni, var, quyruq əriməsi var, iç paraziti var, balıqlarda fərqli-fərqli xəstəliklər var. Məsələn, bəzi xəstəliklər var ki, onu mütləq başqa akvaryuma ayırmaq lazımdır, yoxsa başqa balıqlara yaylar. Suyunu nə vaxtdan bir dəyişməlidir ki, mənim soruşam, çirklənməsi? Balaca akvaryumların, belə deyim, bir 50 litrə kimi olan akvaryumların suyunu 30% həftədə bir dəfə 30% dəyişmək kifayətdir. Balıqları çıxarmaq olmaz. Yalnız 30% balıqlar akvaryuma bir dəfə girdisə, yəni çıxmalıdır oradan. Fasilənin içərisində olmalıdır. Daima. Maxsi yəni tamaşaçılar, ekranlarda görürsünüz, bu nömrələrlə əlaqə saxlayın. Artvarium. Bəli, Artvarium. Maraqlı adı var əslində, Artvarium. Artvarium. Müraciət eləyin, sizə də köməklik göstərsinlər. İstər
saxlamaq istədiyiniz balıq növləri olsun, akvaryum çeşidləri olsun, düşünürəm maraqlıdır. Əslində düzdür, baxmağı mən biraz daha belə çətin iş bilirdim ki, balığa da qulluq var, o var, var, amma o qədər də deyil. Yo, narahat olma, attansa balığa baxmaq daha asandır. Yox, atlar başqa. Yox, filtri hər bir şey qaydasında olanda, yəni çox rahatdır. Sadəcə insanın gözü bəli. Bayram eləyir, gün ərzində izləyirsən, stresli nazad olursan. Balıqlar musiqi dinləyə bilir? Musiqiyə yəni reaksiya verə bilir? Yox, reaksiya verir. Yox. Balıqlar ancaq ona yemək verəməyə reaksiya verə bilir. Yaxşı, Nərmin xanımı çağıraq, Kərim bəy olanım. Gəlsin səhnəmizə, studiyamıza. Və bugün biz Artvariumun vasitəsilə gözəl akvaryum bəzədiyi hazırladıq balıqlarımızı yeni məkanına, yeni evlərinə. Bax, beləcə yola saldıq. Xatırladaq ki, bu dəqiqələrdə studiyamızın qonağı Artvariumun əməkdaşı, çox dəyərli qonağımız Nadir Rızayev bizimlə bərabər idi. Təşəkkür edirik.